Sentyabrın 25-də Səbail rayon məhkəməsində hakim Azər Tağıyevin sədirliyi ilə intihar etmiş məktəbli Elina Hacıyevanın cinayət işi ilə bağlı məhkəmə iclası keçirilib. Məhkəmə başlamazdan əvvəl prosesdə iştirak edən ictimai fəalların məhkəmə divarlarına və pəncərələrinə vurduqları Elinanın şəkilləri məhkəmə nəzarətçiləri tərəfindən qoparılıb. Məhkəmə binasının önünə toplaşan bir qrup gənc Elina qisasını alınacaq şüarlarını səsləndiriblər. Ola bilir, biz dəqiq görməmişik, təzyiq plan olubdur və ya hansısa bu təzyiqlər barədə direktora şikayət olmaq olunmur. Bu bir mənalı deyil. Var, bəli, bir neçə şagird var ki, onlar deyir ki, Eliniyə qarşı hansısa digər şagirdlərin, silə yuxarı sinif şagirdlərinin hansısa söz atması, lağa qoyması var idi. Bu da ondan irəli gəlirdi ki, Elina saçlarını həftədə bir neçə dəfə müxtəlif rənglə boyuyurdu. Qısa ətək geyinirdi, xüsusilə qış vaxtı yay paltarı geyinirdi, qısa qol və s. Özünə diqqət cəlb etmək istəyirdi. Yəni, konkret olaraq bu cür ifadələr verir. Bir də direktorla, keçmiş direktorla bağlı, yəni vəkilinizlə bağlı necə düşünürsünüz? İndiyə qədər məhkəmə prosesində verilən ifadələr, sübutlar onun təqsirliyinə dəlalət edirmi? Çox ümumi sual oldu. Bildiyiniz kimi direktor iki maddə üzrə təqsirləndirilir. Bir təhlükədə qoyma, 143-cü maddə cinayət məcəlləsinin, bir də 314 ikinci maddəsi ilə bağlı. Cinayət məcəlləsinin 314 ikinci maddəsi ilə bağlı, o həmin cinayətlə bağlı bir mənalı olaraq təqsirsiz olması fikrindəyəm. Əvvəldən də bu fikirdə direktor özü də qəbul etməyib əvvəldən bu cinayət üzrə iddiamı. Və bir daha təsdiq olmaz ki, belə deyək, bu ittiham əslində absurd bir ittihamdır. Yəni, direktorun üzərində elə bir vəzifələr qoyur ki, o əlavə tədbirlər görsəydi, Elina özünə qəsd etməzdi. Amma bu əlavə tədbirlər nədən ibarət idi? Bax, bununla bağlı nə istintaq dövründə, nə məhkəmə dövründə, bununla bağlı konkret heç nə deyilmir. Sadəcə qeyri-müəyyən bir vəzifələr hesab edirlər, vəzifələri var direktorun və 1650 şagirdin, deməli, hər birinin yanında olmalıdır ki, hansısa şagird birdən özünə qəsd edə bilər, bu onun qarşısından olsun. Konkret direktora qarşı elə bir ittiham yoxdur ki, və şahidlərin də ifadələrində konkret yoxdur ki, direktor Elinanın özünə qəsd imkanını, ehtimalını bilirdi əvvəlcədən. Bu ehtimal çox yüksəkdir. Direktor hansısa hərəkətlə bunun qarşısını ala bilərdi. Ümumiyyətlə, bununla bağlı konkret heç bir sübut yoxdur. İki, şahidlərə təsir imkanı var, üstə gəl. Bu 21-ci əsrdir. Sən bunu ev ustaqlığını bəlkə götürübsən 80-ci illərin modunda, yəni adam evdədir və heç bir təhsil imkanı yoxdur. Amma indiki dövrdə evdən çıxmadan da hər kəsə internet vasitəsilə çox rahat təhsil imkanım var və bu təhsil imkanı da onun hələ ki biz gördüyümüz qadağan edilməyibdir. Və indiki şahidlərə və bundan sonraki şahidlərə təhsil edə bilər deyə dedik. Məhkəmə bundan razılaşmadı, prokuror da bundan razılaşmadı. Təbii ki, müdafiə tərəfi də bundan razılaşmadı. Bunu qoyuram, maraqlı tərəf ikinci vəsatətimiz oldu ki, burada xüsusi tip, yəni həkimlərlə aparılacaq, belə deyək ki, sorğu sual protokollaşmasında biz, yəni şübhələr yaranır ki, bunun da bütün cümlə yazılmayacaqdır və bu da sabah bizim sübutlarımız üçün şübhəli məqamlar əmələ gətirəcəkdir. Onun üçün də ən azından audio yazısının keçirilməsi. Çünki video yazını bilirsiniz ki, bizim məhkəmələr nədənsə qorxur video yazının aparılmasına. Və audio yazının aparılmasına da icazə verilmədi. Və onun da səbəbini biz bilmirik. Yəni, məhkəmə olmadı. Alına açar! Elina qisası! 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 Alına açar! Elina qisası alınacaq. Elina qisası alınacaq. Elina qisası alınacaq. Elina qisası alınacaq. Elina qisası alınacaq.